Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Seyyidina ve nebiyyina ve mevlana Ebul Kasimi Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi teyyibin tahirin ve la'netullah ala a'daihim ecma'in. من الآن إلى قيام يوم الدين أعوذ بالله السميع العليم من الشيطان اللعين الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Keçən dəfə Allahın həyat sifəti barəsində danışdıq, həy sifəti və sonda belə nəticəyə gəldik ki, həy sifəti əslində sübuti sifətlərdən sayılır və Nəsrəddin Tusi də bunu deyirdi. Bugünkü bizim bəhsimiz isə iradə sifəti, növbəti Allahın sifətlərindən biri iradə sifətidir. Məlum məsələdir ki, Allah Taala iradə sifətinə sahibdir. Allah nələrisə iradə edir və əgər yaradılış varsa, deməli iradə edib ki, yaradılışlar, feillər, aktlar vardır. Ümumiyyətlə, İslam düşüncəsinə görə müsəlmanlar arasında Allahın iradə sifəti barəsində yekdil rəy mövcuddur və hər bir müsəlman Allahın iradə sahibi olduğunu qəbul edir. Ancaq bu sifət digər sifətlərin, məsələn, həy sifəti olduğu kimi izahında fərq var. Müsəlmanlar arasında necə ki, həy sifətində dedik ki, hamısı qəbul edir, bütün müsəlmanlar qəbul edir, lakin izahında, mənasında ixtilaf var. Burada da iradə sifəti qəbul olunur, hər kəs bunu qəbul edir, inkar edən yoxdur, amma izahında iradları var. İrad dedikdə, yəni ixtilaflar var müsəlmanlar arasında. İradə nədir? İlk öncə bəzi ixtilafları qeyd edək. Bağdad Mötəziləsindən olan, Əhl-i Sünnə qolundan Mötəzilə və Bağdad Mötəziləsindən olan, deməli, Əbu Hüseyn adlı bir kəs, Əbul Hüseyn Bağdad Mötəziləsindən alimlərindəndir. Ona görə mürid, yəni iradə edən, mürid yadda saxlayaq bu termini, iradə edən. Mürid nə deməkdir? O deyir ki, mürid səbəbin elə özüdür. Özü deməkdir. Mürid yəni elə səbəbin özü. İndi izah eləyəcəyik, səbəbin özü yəni nə? Yəni Allah Taalanın feilində, işlərində səbəb olan məsləhətdən icada qədər olan həmin o sürəcə, həmin o belə deyək, həmin o Allah Taalanın feilində səbəb olan bir məsləhət var. O məsləhətdən ta icada qədər olan bu sürəcə, olan bu şeyi bilməsidir. Deməli, Allah Taala öz feilində hər hansı bir işi görəndə, daha indi aydın izah edirik, bir işi görəndə bir məsləhət səbəb olur, o işi görür. Məsləhət səbəb olur, çünki məsləhət olmasa o işi görməz. Və Allah Taala deməli, bir işi görəndə məsləhət olur ki, o işi görsün və o məsləhət gəlir səbəb olur, Allah bir şeyi icad edir. Və bu məsləhət ki, səbəb olur, Allah gəlir bir şeyi icad edir, o məsləhətin səbəb olması icada qədər həmin o ərəfədə olan şeyi bilməsidir. İradə bax budur. Məsələn, Allah da tutaq ki, məsələn, insanı yaratmaq istəyir. İnsanı yaratmaq üçün
yaratmaq bir feildir də, insan yaratmaq. İnsanı yaratmaq üçün bir məsləhət olmalıdır ki, o məsləhət gəlib səbəb olsun ki, insan icad olunsun. Və Allah bilir ki, bu insanı yaratmaq üçün hansı səbəb var, hansı məsləhət səbəb olur ki, onu icad etsin, onu yaratsın. Və bu məsləhətə əsasən, məsələn, hər hansı bir məsləhətə əsasən insan icad olmalıdır, insan yaranmalıdır və Allah o feili görür, insanı yaradır. Bax, bunu bilməsi ki, Allah bilir insanı yaratmaq bu məsləhət səbəb oldu ki, insan yaransın. Bunu bilməsi, elə bax, bunu bilməsi, çünki Allah bilir hansı məsləhət səbəb olur. Onu bilməsi elm, üzr istəyirəm, onu bilməsi iradədir. Yəni Allahın iradəsini elmə bağlayır. İradə yəni bir şeyi bilmək. Məsləhətə səbəb olan, icada qədər olan bir şeyi bilmək. Bilməyə gəlib bağlayırlar Allahın iradəsini. Yəni iradə Allahın elmi. İradə nədir? Yəni Allahın elmi olması. Bir şey elmin olması ilə o şey icad olunur. Bilir ki, bu şeyin olması, icad olması müəyyən bir məsləhət var ki, icad olmalı və o icad olunur. Bu qədər. Bu da Allahın, gəlirlər deyirlər ki, Allahın iradəsi, yəni budur. Əlbəttə, indi gələcəkdə növbəti ya burada, ya indi çatdırmasaq gələn dərsdə bəzi bilirəm ki, bəli, qaranlıq nöqtələr qalıb, onları hamısını yavaş-yavaş açıqlayacaq, narahat olmayın. Deməli, bu bilməyə də iradə deyilir. Ancaq Tusi iradəni elmdən fərqli olduğunu deyir. Deyir ki, yox, iradə elm deyil ki, neysə bilməsi. Məsləhətə səbəb olan bir şey bilməsi, yəni o yox, o iradə deyil. İradə elmdən fərqli bir şeydir. Siz gəlib elmlə iradəni birləşdirdiniz, amma iradə ilə elm fərqlidir. Çünki elm məluma tabe olur. Elm necə məluma tabe olur? Yəni, məsələn, tutaq ki, mən kitab barəsində elmim var. Kitab barəsində bir elmim varsa, mənim özümdə elmim varsa, o kitab məlumdur, yəni bilinəndir. Mən aliməm, bilənəm, kitaba olan elmim elmdir, yəni kitabı bilirəm, kitaba aliməm və elm formalaşır məndə kitab barəsində, bilgi formalaşır, elm yəni bilgi. Bu kitabın özü də məlumdur, bilinən. Yəni, məndə kitab barəsində bir şeyin formalaşması üçün o məlum kitab olmalıdır ki, formalaşsın. Deməli, mənim elmim gəlib burada kitaba tabi oldu. Nəsrəddin Tusi də deyir ki, elm məluma tabidir, bilinən bir şey olmalıdır ki, səndə elm formalaşsın. Sən indi iradəni elm kimi bilsən, onda iradə gəlib, çünki elm də axı elmdən birləşdirdin. Bayaq ki, izaha əsasən. İradə də onda məluma tabi olacaq. Bu da naqis olduğunu göstərir. Etiraz edib Nəsrəddin Tusi. Deyir ki, onda belə çıxır ki, iradə də məluma tabidir. Nəsə olmalıdır ki, məlum olan bir şey olmalıdır ki, sən iradə eləyəsən onu. Yəni, bu doğru bir şey deyil. Doğru bir şey deyil və burada iradəyə problem gətirir. İradə burada qüsurlu olur. O nə deməkdir? Yəni, gərək bir məlum olsun ki, və mənim bu iradəm o məluma tabi olsun. Bu irad. Burada var, irad gəlir. Və əlbəttə, indi burada işimiz yoxdur. Burada məlumdan məqsəd nədir? Allahın məsələn tutaq ki, əzəldən elmi var. Hər hansı bir şeyin özü xarici aləmdə olmasa da onun həqiqəti Allah yanında var və Allah o bilgisinə uyğun yaradır, bilgisinə uyğun
Hə, elmi gəlir orada tabi olur. Buna işimiz yoxdur. Amma mən istəmirəm bunu çətinləşdirək, bunu girək, araşdıraq. Amma Nəsrəddin Tusinin demək istədiyi budur ki, əsas məsələ budur ki, Nəsrəddin Tusi deyir ki, deməli, elm məluma tabi olur, iradə də məluma tabi olarsa, burada bir naqislik meydana gələcək. Bununla işimiz yoxdur. Yenə deyirəm, mən istəmirəm çox dərinliyə gedim. Hansı məlumdan burada söhbət gedir? Xarici aləmdəki olan məlumdan söhbət gedir, yoxsa Allahın yanında olan bir məlumdan söhbət gedir? Hər halda Nəsrəddin Tusi deyir ki, biz iradəni məlum kimi nəzərdə tuta bilmərik. İradə fərqli olmalıdır, elmdən fərqli olmalıdır. Nəccarın isə, Nəccar da bir alimdir. Nəccarın isə gəlir Nəccar deyir ki, iradə səlbi bir sifət hesab olunur. Səlbi sifət kimi hesab edir. Kabi isə, Kabi adlı və yaxud da Kəbi adlı bir alimdə iradənin Allah Taalanın öz feillərini bilməsi və başqalarının feillərini əmr etməsi olduğu görüşü də qəbul etməmişdir. Yəni o da deyir ki, ümumilikdə belə desək, bunları izahdan nə çıxır? Bunlar da gəlirlər, deyirlər ki, deməli, Nəccar deyir ki, iradə səlbi sifətdir. Məsələn, səlbi sifətlərdən hesab edirlər. İndi gəlib deyəcək, səlbi sifətdir, yoxsa budur sifətdir. Məsələn, Nəccar deyir, səlbi bir sifətdir. Kəbi də deyir ki, deməli, iradə Allah Taalanın feillərini bilməsi yox. Yəni, elm deyil də, o da elmdən ayrı, fərqlidir deyir. Tusi, indi bizə əsas lazım olan Tusinin fikirləridir ki, Tusi nə demək istəyir, Tusinin məqsədi nədir? İndi sadəcə biz ixtilaflar dedik, bəzilər dedik ki, səlbidir, bəzilər dedik ki, yox, elm olmaz, elmə tabi filan məsələsi gələcək, elm məluma tabidir, iradə burada elm demək deyil. Xülasə, bəziləri gəldi, iradəni elm kimi götürdü, hesab etdi. Amma bəziləri isə bunu irad edir, Nəsrəddin Tusi kimi. Məsələn, bizə də əsas olan Nəsrəddin Tusidir. Nəsrəddin Tusi burada həm Əşəri, həm də ki, Mötəzilə məzhəbinin fikirlərini mənimsəyib, hərəsindən bir fikir mənimsəyib, ortaya bir öz fikrini qoyub. Deməli, Nəsrəddin Tusi Əşərilərinin görüşünü mənimsəyib əslində. Əşərilər nə deyirlər? Əşərilər deyirlər ki, Allah Taala elmi və qüdrəti bütün məlumata, deməli, hər bir şeyə qüdrəti var, bütün məlumata qüdrəti var, bütün məlumata elmi var, bilinən şeylərə elmi var, o bilinən şeylər Allah yanında hazır olsa da onu bilir, yəni xarici aləmdə mövcud olmasına ehtiyac yoxdur. Çünki Allahın elmi əzəlidir, əzəli. Elmi əzəlidir demək, Allahda bilinən bir şeylər var, bu cəhətdəndir. Allah Taalanın elmi var və məlumatı olan elmi var və Allah neyinir? Allah gəlib bunları yaradanda məlumatlar var Allahın və indi istəyir onları xarici aləmdə gerçəkləşdirsin. Əşəri nə deyir? Əşəri deyir ki, onları xarici aləmdə gerçəkləşdirmək istəyəndə bəzisinə tərcih edir. Bəzisinə tərcih edir, üstünlük verir. Birini, məsələn, vaxtları baxımından birini, tutaq ki, digərindən tez yaradır. Tərcih etmək bu mənada, üstünlük vermək. Allahın məlumatı var və onu yaratmaq istəyəndə, xarici aləmdə gerçəkləşdirmək istəyəndə, məsləhətə əsasən yaradır. Və məsləhətə əsasən, məsələn, birini tez yaradır, birinin vaxtını gecikdirir. Bax, budur iradə deyirlər. Deyirlər ki, yaradılan hər hansı bir mümkünlər ki, yaranır, onların vaxtlarının hansıları, məsələn, tez yaranmalıdır, hansı vaxtda yaranmalıdır, hansı sonra yaranmalıdır. Bax, bunu ki, Allah gəlir düzənləyir, birinci bu yaransın, sonra o yaransın, deyir ki, bax, iradə budur. İradə budur. Və Nəsrəddin Tusi
Əşərinin bu sözünü götürərək deyir ki, mümkünlərin bəzisini bir vaxtda var olmaqla Allahın istəməsi, yəni Allah istəyir ki, məsələn, filan vaxtda var olsun, bunu istəməsi Allah Taala'nın iradəsinə dəlalət edir. Budur iradə. Yəni, iradəni gəlib əşərilər nə edirlər? Elmdən ayrı hesab edirlər. Onlar deyirlər ki, Allah Taala'nın iradəsi elmi demək deyil. Allahın bəzi məlumatları var. Allah elm sahibidir, bilgiləri var. İndi o bilgilərini xarici aləmdə gerçəkləşdirmək istəyir. Onu xarici aləmdə gerçəkləşdirmək üçün görürsən ki, bəzi məlumatları məsələn filan vaxtda gerçəkləşdirir. Birinci onu xarici aləmdə gerçəkləşdirir, digərini sonra gerçəkləşdirir. Məsləhətə əsasən birini məsələn filan vaxtda gerçəkləşdirir, o birisində filan vaxtda. Və burada birini digərinə tərcih etməsi, buna üstünlük verib bunu yaratması, bunu etməsi, bax budur Allahın iradəsi. İradəsi budur və bu elmdən fərqlidir. Çünki elm kimi izah eləyəndə bu oldu ki, yəni iradə budur ki, Allahın elmi, Allahın bilməsi elə nədir? İradə hesab olunur. Amma bunlar gəldir ki, yox, Allah ola bilər bir şeyi bilsin, bir şeyi bilə bilər. Amma o bir şeyi bilməsi onun iradəsinə dəlalət etmir. O demək deyil, o iradədir. O şeyi gəlib Allah Taala gerçəkləşdirirsə, məsələn, mümkün də bildikləri o mümkünləri, onları var edirsə, digərini tutaq ki, hələ var etmir, onu saxlayır, tutaq ki, bu da Allahın iradəsi. Bir sözlə, iradə xarici aləmdə Allahın istəyinə bağlı olan bir şeydir ki, onu gerçəkləşir, var edir. Nəinki iradə elmdir, Allah bir şeyi bildisə, o xarici aləmdə gerçəkləşir. Xeyr, ola bilər ki, Allah bir şeyi bilir, amma onu xarici aləmdə gerçəkləşdirmir. Bilmək, iradə edib yaratmaq demək deyil. Bilmək, elm yaratmağa səbəb olmur. Ola bilər ki, Allah bilir, amma birini, o bildiyini hələ gerçəkləşdirmir, tərcih eləmir. Başqası da məsələn tərcih edir, onu yaradır. Bu Allahın iradəsi hesab olunur. Nəsrəddin Tusi gəlir burada əşərilər bunu deyir, əşərilər qəbul edir, əşərlərin bu fikrini mənimsəyir. Ancaq Tusi burada əşərilərin bəzi şeylərini qəbul etmir. Deməli, Tusi baxmayaraq ki, əşərilərin bu fikrini qəbul edib ki, bəli, iradə, necə ki, əşərilər deyirlər ki, ola bilər, bəli, Allahın elmi, qüdrəti bütün məlumata bərabərdir, yəni bütün məlumatları bilir və o bütün məlumatları yaratmağa qüdrəti var. Lakin bunlara baxmayaraq, yaratmada bəzi mümkünləri bəzisinə tərcih edir. Bəzi məlumatları bəzisinə tərcih edir, bəzisini məsələn müəyyən bir vaxtda yaradır, digərini və o müəyyən bir tez vaxtda yaratması bunu digərlərinə tərcih etməsi, üstünlük verməsidir. Və burada Allahın elminin olması demək deyil ki, olan hamısı gerçəkləşməlidir. Allah tərcihlə bunu yaradır. Məsləhətlə, yəni məsləhət olur, onu üstünlük verir ki, bu yaransın. Bunu qəbul etməsinə baxmayaraq, Nəsrəddin Tusi əşərlərin bu fikrini qəbul etməsinə baxmayaraq, amma onlarla ayrıldığı bir xüsusi yer var. O da nədir? Əşərilərə görə əvvəlin yaxşı gətirirlər əşəri, amma əşərilər gəlib deyirlər ki, elm, daha doğrusu iradə elm sifətinə zaid bir sifətdir. Diqqət edin. Elm, iradə elmə əlavə olunmuş bir sifət kimi qəbul edirlər. Əlavə olunmuş kimi. Zaid bu termini yadda saxlayın. Zaid yəni sonradan əlavə olunan zatın əksidir, zatı deyil. Əvvəldən onda var, onun zatında var. Yox, belə deyil. Zaid sonradan onun zatına əlavə olunan. Əşərlərə görə elm, iradə daha doğrusu elm sifətinə zaid bir sifətdir. Çünki deyirlər ki, iradə elmdən baxmayaraq ki, əşərlər məsələn dedilər ki, iradə burada elmin özü deyil, amma elmə
əlavə olunmuş bir sifətdir. Çünki iradə elmsiz mümkün deyil. Mümkün deyil. Elmsiz, iradənin elmsiz yaranması mümkün deyil. İradə belə deyək, hərəkətə gələ bilməz elmsiz. Çünki bir kişi məsələn bir şeyi bilməsə, onu necə iradə edə bilər? Sən gərək bir şeyi biləsən ki, onu iradə edəsən. Yəni mənim gərək zehnimdə ev barəsində bir məlumatım, bir təsəvvürüm olsun ki, mən onu xarici aləmdə gerçəkləşdirim. Əgər mənim təsəvvürüm olmaz, mən onu gerçəkləşdirə bilmərəm. İradə eləyib gerçəkləşdirə bilmərəm. Görürsünüz? Deməli, iradə elmə tabidir. Daha doğrusu elmlə bağlılığı var. Əşərilər də bunu deyir. Deyir, bəli, düzdür. Biz deyirik ki, Allah bir şey yaradanda elm onu yaratmağa səbəb olmur, tərcih etmək var, üstünlük vermək var. Amma hər halda burada iradə elmə zaid olan bir sifətdir. Sonradan iradə elmə əlavə olunmuş bir sifətdir. Məsələn, Allah bir şeyləri bilir, sonra ona iradə əlavə olunur, ona iradə gəlir, o bildiklərini məsələn tərcih etməklə, üstünlük verməklə filan vaxtda məsələn yaradır. Və buna da belə gətirirlər ki, deməli bir kişi bilmədiyi şeyi iradə etməsi mümkün deyil. Tusi bu görüşü qəbul etməyib. Tusi Əşəriyyə o görüşün qəbul edib ki, bəli, Allahın elmi, onun iradəsi deyil. Allah məsələn bir şeyi yaradıb, üstünlük verib, tərcih edib yaradır və onu yaratmasıdır iradəsi. Lakin bunu qəbul etsə də, Əşərilərin bu fikrində qəbul etsə də, lakin Əşərilərin qəbul etmədiyi fikri odur ki, o deyir ki, yox, elm, iradə elmə zaid deyil, əlavə olunmayıb. Çünki əgər biz desək ki, iradə Allahın zatına əlavə olunmuş bir sifətdir, onda qədim varlıqlar çoxalacaq. Belə çıxır ki, iradənin özü də kənardan bir qədim sifətdir, qədimdən var. Allahın zatı da özü də ayrıdır və iradə gəlir ona əlavə olunur. İradəni çünki Allahdan ayrı bildik, sonradan əlavə olmuş bildik. Onda burada 2 dənə qədim varlıq ortaya çıxdı. Bir Allahın özü, bir də ki, iradə adlı bir varlıq. Halbuki bu tövhidə ziddir. Qədim varlıq varsa, yalnız Allahdır. Yalnız Allah ola bilər. Və o iradə özü müstəqil. Qədim varlıq ola bilər, amma müstəqil olmaya bilər. Lakin iradəni burada Allaha zaid, Allaha əlavə olunmuş bir sifət kimi qəbul etsə, iradə belə çıxır ki, müstəqil bir qədim varlıqdır və Allaha da özü də müstəqil bir qədim varlıqdır. Allahın şəriki oldu bu. Allahla bərabər oldu. Burada artıq qədim varlığın çoxalmasına gətirib çıxardacaq. Bu da imkansızdır, tövhidə ziddir. Və həmçində əgər bəzilər deyə bilər ki, yox. Deyə bilər ki, xeyr, iradə qədim sifət deyil. Düzdür, Allaha əlavə olunub, Allahın zatına əlavə olunub, zaiddir. Allahın özündə yox idi, sonradan əlavə olunub. Amma biz demirik qədimdir. Sən niyə burada qədim deyirsən? Yenə də qədim deməsək, hadis desək, sonradan meydana gələn sifət desək, yenə də problem çıxacaq. O yenə problemdə nə olacaq? Problem bu olacaq ki, yaxşı, o iradəni yaradan kimdir? Əgər hadisdirsə, hadis də dedik ki, nədir? O şeydir ki, sonradan meydana gəlir. Onun bir müəssiri, təsir edən olur. Onda bu sual çıxacaq ki, bəs yaxşı, o iradəni özü ki, müstəqildir, ayrıdır, hadisdir və Allaha sonradan əlavə olunub, o hadis olan iradəni kim meydana gətirdi? Hadis də axı sonradan meydana gəlib. Kim meydana gətirib? Deməli, kimsə o iradəni meydana gətirmək üçün başqa bir iradə edən oldu ki, o iradə meydana gəldi və Allaha əlavə olundu. Yaxşı, o başqa bir iradə edən ki, bu iradəni meydana gətirdi, o başqa iradə edənin iradəsi hardandır? Sən deyirsən ki, iradə hadisdir, sonradan əlavə olunub. O iradəni hadis saydın. O başqasında ki, iradə var idi, ondakı iradə hardan gəldi? Ta belə gedəcək təsəlsül, zəncirvari
sonsuzluğa gedəcək. Baxın, bir daha izah edeyim. İcazə versəniz, tam aydın olsun. Əgər desək ki, əşərilər kimi desək ki, iradə Allahın zatına deyil, sonradan əlavə olunub. Sual, desək ki, qədimdir, onda iradə burada müstəqil olacaq, qədim olacaq, eyni Allah kimi burada artıq tövhüdə zidd olacaq. İki qədim varlıq. Desək ki, yox, iradə burada qədim deyil, hadisdir, Allaha əlavə olunub. Onda deyəcək ki, axı bu iradənin özünün də hadisdir, yaranması üçün kimsə iradə edib onu yaradıb. O kimsənin özündə də olan bir iradə oldu ki, bu iradəni yaratdı. O kimsənin özündə olan iradəni kim iradə etdi, ona verdi. Onda hardan gəldi iradə? Çünki iradəni sən hadis dedin. Onda kim yaratdı? Onda da filankəs yaratdı. O filankəsin özündə də iradə oldu ki, buna iradə edib, iradəni verdi. Onda ta gedəcək belə sonsuzluğa. Yəni sonsuz deməli təsəlsül zəncirlər silsiləsinə gedəcək. Təbii ki, burada bir nəticə gəlib çıxmayacaq. Ona görə biz deyirik ki, Nəsrəddin Tusi bu iradə gətirməklə deyir ki, xeyr, iradə zatı bir sifətdir. Allaha zait əlavə olunan bir sifətdir. Elə Allahın zatındadır. Allah qədim olduğu kimi Allahın da iradəsi var və Allahla bir yerdə də nəsə əlavə olunmayıb. Allahın özü də elə iradə, belə desək. Deməli, Nəsrəddin Tusi Əşərilərin bu fikrini qəbul etməyib. Baxmayaraq ki, Əşərinin əvvəlki fikirlərində bəzi o qəbul etdiyi məsələ var. Nəsrəddin Tusi iradə mövzusunda mümkün varlıqlarının bəzilərinin bir vaxtda var olmaqla Allahın istəməsi, məsələn, Allah istəyir ki, filan vaxtda var olsun və var olur, o Allahın iradəsinə dəlalət edir. Yəni, tərcih edir, üstünlük verir ki, filan mümkün indi var olsun. Üstünlük verməsi, müəyyən məsləhət əsasən tərcih etməsi deyil, bu Allahın iradəsidir. Bu da iradəsi. Elmdən, elm demək deyil, elm bilib və bilməsi iradədir, yox. Bəli, Nəsrəddin Tusi deməli dedi ki, bu iradədir, bir daha qeyd edin, mümkünlərin bəzisinin bir vaxtda var olması, tərcih olunub var olması, Allah ki, bunu istəyir, var edir. Bu elə Allahın iradəsinə dəlalət edir. Nəsrəddin Tusi yenə deyək, bir növ gəlir, elmdən onu fərqləndirir də. Yəni, demək istəyir ki, elm Allahın bilib, lap deyək ki, Allah bilir və bilir ki, məsləhət əsasən bu yaransın və o yaranır. Yox, elm o bilmək deyil, bilmək başqadır, bilmək, üzr istəyirəm, iradə daha doğrusu. İradə bilmək deyil. Allah nəyisə bilir ki, filan məsləhətə əsasən filan şey yaranmalıdır. Bu iradə deyil, o elmdir. Elm, iradə bilirsiz nədir? İradə odur ki, artıq bir şey ortaya çıxır. Bir feil, bir yaradılış ortaya çıxdısa, filan vaxtda çıxdısa, iradə odur. Nəinki o elmin özüdür, elmə qayıdır. Nəsrəddin Tusi bunu demək istəyir. Və iradə sahibinin üzərinə zait bir sifət deyil. Üzərinə əlavə olunmayıb. İradə elə nədir? Allahın özüdür. İradə Allahın zatı sifətlərindəndir. Əks halda dedik ki, belə olmasa Nəsrəddin Tusi deyir, burada təsəlsül yaranacaq, qədim varlığın çoxluğu ortaya çıxacaq, bu da düzgün deyil. Deməli, Nəsrəddin Tusi Mötəzilənin və Əşərilərin görüşlərindən bəzi doğru tərəfləri alıb birləşdirir. Mötəzilə deyir ki, məsələn, Mötəzilənin öndə gələn məşhur alimlərindən deyirlər ki, iradə feildə, iradə budur ki, bir feili bir işdə məsləhət olur, məsləhətin bilgisi olur və o məsləhətə əsasən gəlir Allah neynir? Onu yaradır və o zatı sifətdir. Baxın, buna bir dənə diqqət edin. Nəsrəddin Tusi indi belə deyək, dedik ki, Nəsrəddin Tusi Mötəzilənin bəzi tərəfini götürür, bəzi tərəfini rədd edir. Əşərinin də bəzi tərəfini götürür, bəzi tərəfini rədd edir. Bunların arasında bir birləşdirir və orta, belə deyim, öz fikrini qoyur. Bunları birləşdirərək
öz fikrinin birinin doğru tərəfini götürür, birinin səhv tərəfini rədd edir və ortaya bir fikir qoyur. Deməli, Mötəzilə deyir ki, Mötəzilə alimləri deyir ki, yuxarıda da bayaq dedik. Mötəzilə deyir ki, iradə Allahın məsləhətin bilgisidir. Məsləhətin bilgisi. Məsləhətə səbəb olan bir şeyi bilməsidir. Allah deməli bilir ki, filan şeyin yaranması filan məsləhətə əsasən, filan məsləhətin səbəbinə görə yaranmalıdır. Və o bilgisi onun iradəsidir. Bilgisi onun iradəsi kimi gətirir. Əşərilərin dediyi bu idi, üzr istəyirəm, Mötəzilənin dediyi bu idi, Mötəzilənin. Və deyirlər ki, zati bir sifətdir. Bu Mötəzilənin fikridir. Bir növ nə demək istəyirlər? Bunlar gəlir iradəni elmdən bir bilirlər, Mötəzilə. Mötəzilə deyir ki, Allah falan şeyi bilir və məsələn, məni bilir. Mən barəmdə Allahın məlumatı var. Və bilir ki, mənim deməli feil olaraq xarici aləmdə gerçəkləşməyim üçün bir məsləhət var. O məsləhəti bilir, o ilə iradədir. Və iradə ayrı bir şey deyil. Bilməsi ilə yaranır. Nəsrəddin Tusi gəlir Mötəzilənin bu tərəfini rədd edir. Deyir ki, yox, belə deyil. İradə elmdən ayrı bir şeydir. Əşərilərin fikrini götürür. Əşərilər deyir ki, iradə nədir? İradə elmi yox. İradə Allahın bir şeyi istəməsi. İstəyir, xarici aləmdə gerçəkləşir. İstəməsi var, bilməsi yox. Diqqət edin, istəməsi var, bilməsi yox. Mən bilirəm ki, filan məsləhətə əsasən məsələn, filan kəs var olmalıdır və bilməyimlə var olur, yox. Bu Mötəzilədir. Əşəri deyir, belə deyil. Bilməklə ayrıdır. Allah onu iradə edir, var olur. Bilir, amma bilməklə var olmur. Bilir, sonra iradə edir, onu var edir. Var, xarici aləmdə gerçəkləşir. Məsələn, mənim bir ev barəsində məlumatım var. O ev barəsində məlumatım görürəm ki, bu evin olması filan məsləhətə əsasən onun var olması məsləhətdir. Filan məsləhətə əsasən o var olmalıdır. Amma var ola bilmir axı. Bundan əlavə mən bir iradə istəyim olmalıdır, onu xarici aləmdə gerçəkləşdirməliyəm. Mən onu nə edirəm? Xarici aləmdə gerçəkləşdirirəm. Əlbəttə, bu misal insanda biraz fərqli, insanda şövq yaranır. Allahda şövq yaranmaq deyil. Yəni, şövq var, ona şövqlənir, yox. Tam da yəni misal yerində oturmaya bilər. Əşərilər də belə deyir. Deyir ki, Allahın bilib və onu gerçəkləşdirməsi, istəməyi var, təhsis, yəni istəməyi var, onu istəyir xarici aləmdə gerçəkləşdirir. Yoxsa Mötəzilənin dediyi kimi onu bilməsi filan məsləhətə əsasən olmalıdır, bilməsi iradədir və var olur, yox, belə deyil. Nəsrəddin Tusi gəlir burada Mötəzilənin fikrini rədd edir, Əşərinin fikrini qəbul edir ki, bəli, Allahın iradəsi elmdən fərqlidir, sonradan onu iradə edib var edir. Lakin Mötəzilə gəlir, bax, Mötəzilənin amma Mötəzilə isə bu tərəfdən gəlib deyir ki, deməli, iradə zati bir sifətdir. Nəsrəddin Tusi deyir ki, bəli, Mötəzilə baxmayaraq ki, iradəni elm kimi bildi, mən onu qəbul etmirəm, amma zati sifətdir ki, deyir, onu qəbul edirəm. Əşəri isə gəlir burada deyir ki, iradə elmdən fərqlidir, onu qəbul edirəm, amma bu tərəfdən Əşəri deyir ki, iradə zahid sifətdir, onu qəbul etmirəm. Deməli, Mötəzilənin ki, gəlir deyir ki, zati sifətdir, iradə, onu qəbul etdir, lakin Mötəzilə ki, gəlib deyir ki, elmdən iradə birdir, onu qəbul etmir.
Amma əşəri isə ki, deyir ki, elm iradə fərqlidir, onu qəbul etdi, amma digər tərəfin ki, əşəri deyir ki, elm zaid sifətdir, əlavə sifətdir, onu qəbul etmir. Yəni, birindən digər şeyi qəbul edir, o birisindən rədd edir, o birisindən də digər şeyi qəbul edir, bu bir şeyi rədd edir. Bu da belə. Nəsrəddin Tusinin bu barədə fikrini açıqlamaq, daha açıq ifadə etmək lazım olarsa, budur ki, ona görə Allah Taala müriddir, iradə edəndir. Çünki Allahdan bəzi mümkünlər sadir ola bilər, bəziləri olmaya bilər. Bəzi mümkünlər bir vaxtda sadir ola bilər, meydana gələ bilər, digər vaxtda məsələn meydana gəlməyə bilər. Bu bir Allahın istəyidir, istəyi. Deməli, Allah Taala müriddir bu mənada ki, lazım deyil ki, Allah nə isə bildisə, o meydana gəlmədi. Yox, ola bilər bilir, amma çox yaxşı izahdır. Bu bir mənada çox yaxşı izahdır. Amma o bilməyi onun yaradılmasına səbəb olmur. Bilir, lakin istəyi ki var, onu yaradır. Məsləhətə əsasən onu yaradır. O yaratdısa, istəyi oldusa o da iradə. İstəyi oldusa o da iradə. Yoxsa nəinki elmdir. Elmi varsa və yaradılmalıdır, xeyr. Nəsrəddin bunu deyir. Bunu qəbul edir Nəsrəddin Tusi. Ola bilər ki, bəzi mümkünlər Allahdan sadir olmasın, meydana gəlməsin, yaranmasın. Nə olsun, ona elmi var, bilgisi var. Xeyr, məsləhətə əsasən hələ onu yaratmayıb. Bax, Nəsrəddin Tusi bu fikri qəbul edir. Əlbəttə, burada başqa, indi gələ növbəti dərsdə lazımlı bəzi məsələlər var. Düşünürəm ki, onlarda əgər uyğun görsəm deyəsəm. Yəqin ki, bura qədər dərs aydın oldu. Bugünkü bizim dərsimiz bura qədər. Elhamdülillahi Rabbil Alamin.